Çox xahiş eləyirəm. Verilişlərə limit qoyun. Hara qədər danışıla bilər. Qonaqlar aşağılanır efirlərdə. İcazə verməyin, çox xahiş eləyirəm. Ailə dəyərlərini məhv eləyir bu gün televiziyalar. İcazə verməyin, xahiş eləyirəm. Biz dəyərlərimizi sabah axtarıb tapa bilməyəcəyik. Biz sabah heç bir halda 14, 15, 16 yaşlı yeniyetməyə başa sala bilməyəcəyik ki, yaşlı adamı görəndə ayaq üstündə dur yerdir. Biz başa sala bilməyəcəyik. Bilirsiniz niyə? Çünki o yeniyetmə görür ki, o yaşlılar bizim efirlərimizi aşağılanırlar. Gəlin, gəlir efirdə boşanır. 3 dəfə də o efirdə ərə gedir təzədən. 2 ay bunda, 1 ay bunda, 1 həftə bunda. Biz onu qəhrəmanlaşdırırıq. Nə göstəririk biz efirdə? Dişlərini qoydururlar, burunlarını kəsdirirlər, üzlərini dartdırırlar, uzun yubkanı qısaldırlar. Vallahi o efirlər bizə yaraşmır. Bu biz deyilik. Özümüzü özümüzdən çıxarmayaq. Özümüzü dəyişməyək, o bizə heç nə verməyəcək. Evdən qaçan gəlinlərin sayı çoxalacaq. Uşağını gecə ilə yatızdırıb, 2 dəfə danışdığı oğlana qoşulub gedən gəlinlərin sayı çoxalacaq ki, çoxalır.